Ötən həftə Amerika Birləşmiş Ştatlarının prezidenti Donald Trump'ın sosial şəbəkələrin fəaliyyətinin nizama salınması ilə bağlı fərmanından sonra mövzu ətrafında geniş müzakirələr başladı. Kimisi bu fərmanın söz azadlığının məhdudlaşdırılması, kimisi də cəmiyyətin ictimai fəallarına qarşı psixoloji hücumların qarşısının alınması kimi qiymətləndirdi. Trump'ın söz gedən fərmanı ölkəmizdə də bir neçə ildir ki müzakirə olunan məsələni yenidən gündəmə gətirdi. Sosial şəbəkə istifadəçisi təbii ki fikrini ifadə etməlidir. Təhqirə isə yol verilməzdir. Bir çox hallarda sosial şəbəkələrin istifadəçiləri həmin şəbəkələrdən suyu istifadə edərək eyni bir adam müxtəlif istifadəçisi adları ilə qeydiyyatdan keçir. Sosial şəbəkələrin yaratdığı qeyri-məhdud imkanlardan istifadə edərək orada terrorçuluğa, dövlət quruluşuna qarşı açıq çağırışlar edilir, təhqir edici və böhtən xarakterli məlumatlar paylaşırlar. Sosial şəbəkələrin tənzimlənməsi ilə bağlı qərar əsasən saxta profillərdən istifadə, insanların şərəf və ləyaqətinin qorunması kimi məsələləri özündə əks etdirir. Qərar vəzifəli şəxslər də daxil olmaqla bütün istifadəçiləri qeyri-etik məzmundan qoruyur. Üstəlik qanunla tənzimləndiyi təqdirdə hər bir onlayn media qurumu, bloger, şirkət və istifadəçilər paylaşımlara, yazılan şərhlərə və ya dezinformasiyaya görə məsuliyyət daşıyır. Kimlərinsə qanuna dəvət edilməsi əsla və əsla onların hüquqlarının məhdudlaşdırılması deyil, tam əksinə münasibətlərin etik və hüquqi qaydaya, hüquqi məzmuna gətirilməsi deməkdir. Sosial media heç bir halda kiminsə fikirlərini xüsusi şərhlə təqdim edə bilməməlidir ictimai rəyə və xüsusən də rəsmi şəxslərin. Ən çox istifadə olan sosial şəbəkələr Twitter, Facebook, digərləri kimisə özəl şirkətidir. Bu özəl şirkətlər o qədər qlobal təsir gücünə malikdirlər ki, istənilən siyasətçinin legitimliyini və yaxud qeyri-legitimliyini ictimai rəydə formalaşdıra bilir. Dolayısıyla xalqın iradəsi kənarda qalır. Millət vəkilinin fikrincə, adi həyatda söyüş və təhqir necə qəbul edilməz sayılır və buna görə cinayət məsuliyyəti nəzərdə tutulursa, sosial şəbəkələrdə də belə halların qarşısını qanunla almaq olar. Müvafiq qərar qəbul olunarsa, kimlərinsə öz maraqlarına görə manipulyasiya etmələrinin qarşısı alınacaq. Bununla da obyektiv gerçəklik ictimai rəyə olduğu kimi təqdim olunacaq. Lakin işləy mexanizm və uyğun təcrübəni tapmaq hələ ki çətindir. İşləy mexanizm olmasa, qanun qəbul olunsa belə məsələni idarə etmək mümkün olmayacaq. Yelmar Məmmədli, Elgün Hümbətov, Baku TV.